olup bu dünyadan baş götürüp kaçma arzun? Hiç olup mu söylemesen elveda? Demene bir kuş olup semalara uçma arzun? De olup mu tek kalmışsan dünyada? Gözlerinde gel, sana danışım dertlerimden beni dinle. Ol bana hem de dostum. Hiç olup mu haksızlığın önünde sadece sustum? Hiç olup mu geçmişin boz vereklerini bozdum? Haberin ne var mı hiç, arkaya bak bir ömür öptüm dostum. Ara kimler gelip kimler gitti dostum. Hiç olup mu haksızlığın önünde sadece sustum? Hiç olup mu geçmişin boz vere yerini bozdu? Haberinde var mı hiç, arkaya bak bir ömür öttü dostum. Ara kimler gelip kimler gitti dostum. Hiç olup mu haksızlığın önünde sadece? Hiç olup mu geçmişin boz ver? Arkaya bak bir ömür öttü dostum. Ara kimler gelip kimler gitti. Çok sağ ol. İslam ve Azer. Dostum Manana'nın komandası. Mübariz müəllim, buyurun, sizin fikriniz. Bəli, deyəsən, Azər də, İslam da dostluğun nə olduğunu yaxşı bilirlər. Ürəkdən oxudular. Yəni, hər kisini alqışlayıram. Azər xoşuma gəldi mənim. Azər. Sağ olun. Təşəkkürlər. Çox sağ olun, Mübariz bəy. Biz Tüzalə xanıma müraciət edirik. Buyurun. Mahnının birinci hissəsində sanki tanallıq sizin tanallıq deyiliydiniz. Mən sizi mahnının ikinci hissəsində kəşf etdim. Yəni, bilmirəm, bəlkə hələ gəncsiz, səsinizə daha çox sahib olacaqsınız gələcəkdə, bu tip mahnılarda, belə bir disiturada səsinizə daha çox sahib olacaqsınız. Siz sanki biraz itmişdiniz və sonradan açılışdınız. Bax, o təsirat bağışladı mənə. İslam deyərdim. Təşəkkür edirəm, Faiq bəy. Buyurun. Əslində, bir söz deyim. Oxumaya görə Azər mənim daha çox xoşuma gəldi. Çox sağ olun. Lakin, və bu da mahnının ikinci hissəsinə aiddir. Lakin mahnıda düzgün emosiya, düzgün artist kimi təqdim etməni bir mənalı İslam etdi. Və mənə elə gəlir ki, Azərin irəlidə hələ çox şansı var ki, bu sənətdə püxtələşsin, dərs keçsin, düzgün səsini və hisslərini ifadə etsin gələcəkdə. Mən bugünlük İslam'a hədirəm. Təşəkkür edirəm. Çox sağ olun və Manana xanım, bəli, söz bəli, sizindir. Bəli. Və ən əsası seçim sizindir. Kim gedir və kim qalır? Əziz həmkarlarıma ürəkdən minnətdarlıq, dərin minnətdarlığımı bildirmək istəyirəm. Azər, əzizim, İslam, hər şey normal idi. Mən deməyəcəm ki, çox yaxşı idi. Həqiqətən, daha yaxşı da var idi məşqlərdə. Baxmayaraq ki, İslam biraz xəstə idi və indi düzəlib, amma tamam, hələ ki, yox. İslamı da, Azəri də çox sevirəm, həqiqətən. Və baxmayaraq, kim qalacaq ilahiyyada, kim qalmayacaq, biz məşqlərdə milyon dəfə olsa, təkrar deyirəm, biz dostlar olacaq. Dostluq həmişə qalacaq. Və mən əminəm, kim qalacaq bugün, o birisi nəfər mütləq dəstəkləyəcək dostunu. Gəlin qısaca.
İslam qalır. İslam. İslam. Azər, minnətdaram sənə. İslam, biz səni təbrik edirik. Buyur. İndi elə bir məqamdır ki, münsiflərdən üçü hər hansısa səni bu layihədə ya saxlaya bilər, ya heç kimsə o düyməni sıxmadan səni evə yol salacaqlar. Və bu qərarı qəbul etmək üçün bizim münsiflərimizin 10 saniyə vaxtı var. Vaxt getdi. Tunzalı, heç fikirləşməsən, Tunzalı. Vaxt bitdi. Təəssüf, təəssüf. Biz Azərlə sağollaşırıq. Sənə uğurlar. Həm əminəm ki, gələcək var. Əminəm ki, mən səni dəstəkləyəcəm və həmişə hazıram sənin üçün. Ürəkdən sənə minnətdaram. Çox sağ ol. Alqışlarınızla yola salıq, dostlar. Gözəl bala, sənə uğurlar, sənə uğurlar. Azər, sevirəm.